Bugün Gəncəyə atılan skat raketi nəticəsində 10 nəfər mülki şəxsin şəhid olması, 40-ının yaralanması ilə nəticələnən terror aktından düz 2 il keçir. Amma dünən Ukrayna şəhərlərinin bombalanmasına görə Rusiyanı tənqid, hədər növbəsində duranlardan demək olar ki, heç biri Azərbaycanın dinc yaşayış məskənlərinə raket artilleriya zərbəsi indirilərkən səslərini çıxarmırdılar. Hələ doğruluğu tam təsdiqlənməmiş videolara dayanaraq, əskərlərimizin əsir götürdükləri və məhv etdikləri zinvorlara qarşı amansızcasına davranışından güya şoka düşdüklərini deyənlərin, bunu dövlətimizin ayağına yazmağa cəhd edənlərin o zaman niyə sustuqlarını soruşmaq artıq sayırım. Çünki ayrı seçkiliyə yol verdikləri, bizə qarşı edilən vəhşilikləri görməzdən gəldikləri birinci dəfə deyil. Və biz yaxşı bilirik ki, onların bu davranışlarının arxasında Azərbaycanın müstəqil siyasət yeritməsi ancaq öz milli maraqlarından çıxış etməsi durur. Son zamanlar isə onlar Azərbaycan Müdafiə Nazirliyinin mövqələrimizin ateşə tutulması ilə bağlı ardıcıl xəbərlərini görüncə hərəkətə keçərək zənglər edir, dayanıqlı sülh gündəliyindən dəm vurmağa başlayırlar. Əslində isə məqsəd sülh deyil, regionda gərginliyin qalması və bunu yaradan geosiyasi alətin işğalçı Ermənistanın qorunmasıdır. Həmin çevrələr kimi onların diktəsi ilə muz qarşılığında qəhrəman oğullarımızı, əskərlərimizi oğru pişik, torpaqlarımız üzərində suverenliyimizin tam təmini yolunda atılan addımları təcavüz adlandıran dırnaqarası azərbaycanlılara da deyəcək heç bir sözüm yoxdur. Onsuz da düzələn deyirlər. Bununla yanaşı biz görürük ki, cəmiyyətimizdə Milli Şuranın başında duran və ətrafında fırlanan o cür ünsürlərin sosial şəbəkədə dövlətimiz əleyhinə yönələn paylaşmalarını bəyənənlər də var. Onların heç də hamısı bot, yaxud da nə etdiyinin fərqində olmayan küt deyil. Bir hissəsi öz uğursuzluqlarının səbəbini başqasının uğrunda görən, bəlkə də məmur öz başınağı ilə üzləşib, narazılıqlarını bu yolla sərgiləyənlərdir. O dırnaqarası Azərbaycanlılardan fərqli olaraq hələ düzəlmə ehtimalları qaldığından həmin adamlara səslənirəm. Sizə elə gəlmirmi ki, etdikləriniz üzləşdiyinizdən daha böyük rəzillikdir. Çünki sizin etdiyiniz informasiya savaşında düşmənlə eyni səngərdə vuruşan vətən xainlərinin sərsəmləmələrini bəyənməniz onlara patron vermək kimi bir şeydir. Və bir də yaxşı düşünün, bəlkə həyatda niyə uğur qazana bilməmənizin cavabı elə həm də bu hərəkətinizdədir.